Yayım sponsoru Sopsan Boyaları. Bugüne kadar size üretmeye çalıştım ki insan öz ailesi için her fedakarlığı eləməyi bacarmalıdır. Təkcə öyrətmədim, həm də göstərdim. Çətin günlərdə bir-birinizin əlindən tutasız. Ailənizi qoruyasız. Siz nə edirsiniz? Bir çətinlik olan kimi hərəniz qaçmağa meyillisiniz. Elə bilirsiniz, qaçmaqla hər şey həll olunacaq. Mən bunları başa salmaq istəyirəm ki... Sözümü kəsmə. Mən hər şeyi ailəm üçün çalışdım. Hər an sizi fikirləşdim. Həyatda özümə heç nə istəmədim. Çalışdım ki, həmişə bir yerdə olasız, əl-ələ verəsiz. Amma nə oldu? Nə görürəm? Heç də olmadı. Deməli, mən bacarmadım. Amma indi ailə dağılmasın deyə, hərəniz bir tərəfə səpələnməsin deyə siz getmirsiniz. Mən gedirəm. Hə, indi dinən görün, bayaq nə deyir. Get də, get işlə məşğul ol. Bura bax, hələ bilmək olmur sən bu evdə nə qədər qalacaqsan. Ona görə də ağıllı ol. Ağıllı olmasan nə edəcəksən? Yekə kişisən, ayıbdır. Xalqın qızını niyə göz dikirsən? Sən deyəsən, məni yaxşı başa düşmədin. Deyirəm ki, xalan özü deyib. Xalam deyib, bəs sən kişiliyə nə olur, hə? Get də, get, get işinə məşğul. Sadiq, Sadiq, qulağını aç,
mənə yaxşı-yaxşı qulaq as. Səni bir də o qızın yanında görsəm, bax, bu qulağın var, ha, bunu dibindən kəsərəm, bildin? Mən kəsərəm qulağını, ovucuva verərəm. Bırak! Eşittin məni? Bırak! Yaxşı, Sadiq, yaxşı. Qulağımı uzatdığın əlvi kəsəcəm sənin, qulağımı yox. Yaxşı, gəl, gəl. Görərik, görərik. Ana, getmək nə deməkdir? Ayana, hara gedirsən? Mən getsəm, hər şey yaxşı olacaq. Bu nə deməkdir, ana? Necə yenə hər şey yaxşı olacaq? Lalə, apar çamadanı anamın otağına qoy. Anam heç yerə getmir. Ana, bəlkə biz gedək, biz səni narahat edirik, ana. Nə danışırsan? Siz mənim övladlarımsınız. Bəs onda övladlarını tək qoyub, hara gedirsən? Nə? Gəl, Kənan. Gəl yanıma. Nənə? Bir az dincəlməyə ehtiyacım var. Başa düşmədim, bəs hara gedirsən? Ana, əgər dincəlmək istəyirsənsə, səni harasa göndərim. Sənin belə getməyinə mən razı ola bilmərəm. Ana, düz deyir. Bəlkə ikimiz də bir yerdə gedək, amma tək getmə. Yox, siz heç yerə getməyəcəksiniz. Mən bir müddətdir Elnarənin yanına gedəcəm. Həm bir az dincələrəm, həm də Elnarə tək qalmasın. Nigar, gəl mənim otağıma. Nə olub burada? Birdən-birə niyə nənəm gedir? Biz də bilmirik. Mən elə indi gəldim. Əgər gəlməsəydim, heç nədən xəbərim olmayacaqdı. Mənə niyə elə baxırsan? Mən nə demişəm ki? Çünki sən həmişə deyirdin ki, gedək, gedək bu evdən, gedək. Dincəldin indi. Ey, ata. Yəni Həcər xanım da oradan gedir? Gəl, qızım. Bu yüzüğün tarixçəsini bilirsən. Rəhmətli qaynanam üzüyü barmağıma taxanda dedi ki, iki gəlinim var, amma bu üzüyə sən layiqsin. Bu evi də, ailəni də sənə əmanət eləyirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Əminəm ki, ana, bu üzüyü kim layiqdirsə, onun barmağını taxacaqsın. Yox, ana, üzüyü sən özün öz əlindən, öz gəlinivin barmağını taxacaqsın. Qulaq as, eşit məni. Bu üzüyü heç vaxt çıxarma. Bundan sonra bu üzüyü sən daşıyacaqsın. Sonra ailən olacaq, evlənəcəksin. Bu evin sahibi kimdirsə, üzüyü onun barmağına taxacaqsın.
Başa düşmürəm, hardan çıxdı bu getmək məsələsi? Nə bilim. Bilmirəm, hala başımı itirmişəm. Hər dəfə bir oqqa çıxarırlar. İndi nə edəcək, sakit deyən baxacaya geçsin? Yox. Qoy biraz ara sakitləşsin, özüm gedim danışacağım. Ata, nə sakitləşmək, ara sakitləşməyəcək. Nənəm gedir evdən, başa düşürsən? Nəyi gözləyirsən sən? Kimdi? Aydan. Aç telefonu. Dedim ki, aç telefonu. Hə, Aydan. Necəsən? Niyə heç yada düşmürəm? Şirkətdəsən? Yox, evdəyəm, nə olub? Səsindən anladım ki, keyfin yoxdur. İşin yoxdursa, gəl çıxaq gəzəkdən. Mən də evdə darıxıram. Aydan, bugün alınmır, işim var. Yıra, nə olub? Mənlə niyə belə danışırsan? Nədir? Yenə Lalə yanındadır. Ona görə mənlə belə danışırsan, hə? Aydan, keyfim yoxdur. Keyfimdən belə eləmirəm. Nənəm evdən gedir, başa düş. Kənan. Nə? Necə nənəm evdən gedir? Hə də, gedir evdən, bilmirəm, gedir. Necə yanım? Heç dərdimiz az dindim. Onun dərdini çəkməliyik biz. Ama... Ana, sözü verəm, hər şey sən istədiyin kimi olacaq. Söz verəm, heç yerə getməyəcəm. Sonaya da bir söz deməyəcəm. Bundan sonra bu evdə hər şey sənin istədiyin kimi olacaq. Amma xahiş edirəm, heç yerə getmə. Narahat olma. Gedirəm, qayıdacam. Onda niyə üzüyü özündən aparmırsan? Həyat. Bilmək olmaz, başımıza nə gələ bilər. Qapıdan çıxanda nəsə ola bilər. Yox, ana. Yox, bu üzüyü səndə qalmalıdır. Belə danışma. Nigar, ailəni də sənə əmanət eləyirəm. Nənə! Nə olub? Nənə, indi Kənanla danışdım. Mənə deyir ki, nənəm evdən gedir. Necə yəni evdən gedir? Mən də başa düşmədim. Çox danışa bilmədi. Qanı qara idi. Deyir ki, nənəm evdən gedir. Həcər evdən gedir nə deməkdir? Yəni bir zəng eləyim. Belə ağlama. Yoxsa gedə bilmərəm. Ölməyə getmirəm ki. Bəli, Sona xanım. Salam, Həcər xanım. Yayım sponsoru Sopsan boyaları. İndi bir şey eşitdim. Harasa gedirsiniz? Hə, gedirəm. Narahat olmuyum. Biraz dincəlməyə ehtiyacım var. İnşallah ciddi bir şey yoxdur. Tezliklə qayıdarsın yəqin ki. Əlbəttə. Tez qayıdacağım. Sağ olun, Sona xanım. Hələlik.
bu qədər ciddi olduğunu bilmirdim. Həcər xanım bu evdən getsə, getsə bu halə necə olacaq? Sən onun görə yuxarı çağırdı? Nə dedi? Niyə gedir? Çamadanı yığmağa xahiş elədi. Başqa heç nə. Bəs sən? Sən bilirdin bu məsələ haqqında? Mən hardan bilim? Mənə bu evdə söz deyən var ki. Hələ danışırlar yuxarıda. Sən demirsən ona bizim evdən çıxmağımızı. O da yəqin buna görə inciyib də. Mən sənə dedim ki, özüm gəlib ondan danışaram. Sənin deməyin vacib idi ona. Nigar? Nə oldu Nigar? Yedin mi sen? Həcərin səsi heç xoşuma gəlmədi. Birdən-birə niyə geçsin ki? Deməli, nəsə var. Kənanın da səsi çox pis idi. Məncə də nəsə olub. Amma demirlər. Həcər heç nə deməz. Həcər heç vaxt, heç kimə heç nə deməz. Nənə, deyirəm, bəlkə Nigara görə gedir. Ola bilər. Hər şey ola bilər. Alo. Elxan, haradasın? Şirkətdəyəm, nə olub ki? Kemal da şirkətdədir. Kemal? Kemal'ı ne inirsin? Eşittim, Həcər evden gedir. Necə yani gedir? Ne bileyim, eşitən kimi özünə zəng elədim. Dedi ki, dincəlməyə ehtiyacım var. Başa düşmədim. Mənim heç bu işdən gözüm su içmədi. Elxan. Sən bir şey öyrənə bilərsən. Yaxşı. Həcər evden gedir. Həcər evdən gedir. Olar. Həcər xanım. Bağışlayın məni. Səhv eləmişim. Bilirəm, incimisiniz məndən. Belə olacağımı bilsəydim, heç ağzımı da açmazdım. Bir səhv eləmişəm. Bağışlayın mən. İnsan böyüyün üzünə ağ olmaz. Bugünə qədər nə eləmişəmsə sənin ailən üçün eləmişəm.
Deyirsən, oğlunu sevmədiyim birisiylə məcbur evləndirirəm. Elə bilirsən ki, Kənanın xoşbəxtliyini istəmirəm. Bunu da sizə görə eləmişəm. Ki, bir dəfəlik oğlunu itirməyəsən deyə. Kemal başının üstündən əskik olmasın deyə. Bilirəm, çox böyük səhv eləmişəm. Bağışlayın mənə. Ailəni qorudum. Səni fikirləşdim. Deyirsən, qızımı səndən ayırıram. Düz yolu seçməyini istədim. Ailənin hər şeydən dəyərli olduğunu göstərmək istədim. Amma indi necə yaşayırsınız, yaşayın, heç nəyə qarışmayacaq. Qurban olma elədim. Bağışlayın məni. Həyatda heç bir çətinliyiniz olmasın deyə hər şeyi dözdüm. Amma səhv eləmişəm. Səhv eləmişəm. İdi, get. Hazırlaşmalıyım. Danışıb onu yola getirmək lazımdır. Bu getmək fikri hardan gəlib onun ağlına? Mən elədim. Mən. Mənim günahkarım. Kemal. Mən onsuz neyniyərəm? Əlbəttə. Bir evdə yaşayırsınız, amma bir-birinizlə yola getmirsiniz. Onu siz bu həddə gətirib çıxarmısınız. Gör, bu qadın nə vəziyyətə gəlib çıxıb ki, evdən getmək istəyir. Kemal, sən bəyəm günahın yoxdur, arvadın günahı yoxdur da, hə? Siz ər-arvadın heç günahı olmayıb. Təkcə Aygün onunla dalaşmırdı. Elə sən özün də onunla dalaşırdın. Sən elə bilirsən ki... İstirin də! Nənəm əl evdən getməyib sizin elədiklərinizə bax. Ancaq elə bir-biriniz günahlandırmağı bilirsiniz. Xəbəriniz var nənəm yuxarıda nə vəziyyətdədir. Nə oldu, fikrin dəyişdi? Yox, bir gedirəm. Əcəb işə düşdü də. Nənəmlə işviz olmasın. Qoy, biraz sakitləşsin, bəlkə fikrini dəyişər. Düzdür, ona biraz sakitləşmək lazımdır. Sonra mən özüm gedib onunla danışaram. Başa düşə bilmirəm. Həcər xanım evdən niyə getmək istəsin ki? Mən o qadını çox yaxşı tanıyıram. O elə belə gedən adamlardan deyil. Bəlkə də Həcər xanımı sənin qədər yaxşı tanımırım. Amma bildiyim qədəri ilə evdəkiləri ilə problemi var idi. Bəlkə də elə buna görə getməyə hazırlaşır. Nə problem? Sən oradan bilirsən. Kemal demişdi. Görürsən, Kemala o qədər üz vermirsən ki, bir şey olan kimi gəlib səndən dərdləşir. Buna dərdləşmək demək olmaz. Təsadüf nəticəsində olub, yəni birdən. Aydındır. Nə problemləri var ki? Həcər xanım evdəkilərlə məsləhət eləmədən
Kemal'ın kızını xarici oxumağa göndərib. Elə buna görə də evdə narazılıq yaranıb. Hara göndərib ki? Dəqiq bilmirəm. Deyəsən Türkiyəyə. Onlar bir dəqiqə danışaq. Mən sizin bu evdən getməyə sizi istəmirəm. Siz mənə ailə oldunuz. Sahib çıxdınız. Ailəmin mənə göstərmədiyi qayğını sizdən gördüm. Siz bu evin böyüyüsünüz. Baxın, hələ getməmişsiniz, artıq ev buz kimidir. Düzdür, mənim qarışmağım düzgün deyil. Amma bilin ki, sizə qarşı hörmətim heç vaxt dəyişməyəcək. Xahiş edirəm, getməyin. Xalam bu evdən getsə, mənim taleyim necə olacaq? Yüz faiz bilirəm, bunlar mənim bu evdə saxlamazlar. Gələk nəsə düşünəm mən. Düşün, Azad, düşün, nəsə düşün. Nə qədər gec deyil, bir şey fikirləşmək lazımdır. Salam, Yoxan Məlim. Salam. Nə oldu, fikirləşdin dediyimi? Bugün axşam mallar çıxır. Yoxan Məlim, mən yenə deyirəm, bu işə razı deyiləm. Mən səndən bir də soruşuram. Dediyimi eləyəcəksən, yoxsa yox? Yaxşı qazancın olacaq, sözlüyüm. Yoxan Məlim, mən Kemal Məlimə xəyanət edə bilmərəm. Mən səndən xahiş eləmirəm, əmr eləyirəm. Kemal müəllim kimi mənim də bu şirkətdə söz haqqım var. Nə qədər pul istəsən, verəcəm sənə. İlxan müəllim, məni məcbur eləməyin. Mən bu şirkətə ziyan vura bilmərəm. Nə siz bunu mənə demiş, nə də mən eşitmiş oluram. İndi icazə versəz, işimlə məşğul olun. Yaxşı, bu dəfə belə olsun. Amma geç tez mənim dediyimi eləyəcəksən. Yayımı sponsoru Sopsan Boyaları. Gözəl mənzərədir. Hamımız bir yerdə. Mənim bir istəyim elə budur. Hamımız bir yerdə olasız. Oğlum. Ana. Bu evin sahibi. Thank you.
üzündən əski olmaz. Olarsın. Ana. Yalvarırım gitme. Vaxt gəlib çatdı. Daşıdığım yük nə qədər ağır olur olsun,
onu tək daşımağa məcbursun. Sevrimi, sevincimi, kədərimi bölüşdüyüm bu ev mənə yuva oldu. Hər qarışında xatirələrim gizləndi. Nə qədər çətin, nə qədər ağır olsa da hər şeyimi, xatirələrimi, gəncliyimi, duyğularımı, arzularımı bu evdə yuvamda qoyub gedirəm. Gəlirəm. Mən ilk gündən demişdim, Kamalı məhv eləyəcəm. Elxan müəllim, məndə malların tərkibini dəyişməyimi istədi. Sən neynəmək istəyirsən, Əzov? Özümü heç vaxt bağışlamayacam. Hazırlaşın. Bu evdən çıxırıq. Yayımı sponsoru Sopsan Boyaları.